Təsirli brendimizə yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. İstər ruhlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar. Şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli millətinə və dövlətinə sədavətli bilgə insan yetişdirmək üçün anbişlik. Hədəfimizdən yayınmadıq. Yolumuzdan dönmədik. Yola çıxdıq və sübut etdik ki, biz bacararıq. Əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf istəyən lisey, hədəfi böyük olanların liseyidir. Hədəfimiz hədəfiniz olsun. Salam hörmət tamaşaçılar. Hədəf lise dəstəyi ilə dərs saatı veriliş efiridir. Riyaziyyatdan bugünkü mövzumuz trigonometrik bərabərsizliklərdir. Sinus x > a, sinus x < a bərabərsizliyinin həllinə baxırıq. Sinusun qiymətlər çoxluğu -1 ilə 1 parçası olduğundan, a -1-dən kiçik olduqda sinus x həmişə a-dan böyük olacaq. Ona görə həlli mənfi müsbət sonsuzluq olur. Yəni dəyişənin bütün qiymətlərində bərabərsizlik ödəyən A 1-dən böyük bərabər olduqda sinus x 1-dən böyük ola bilməz. Ona görə sinus x > a-nın həlli boş çoxluq olacaq. Sinus x a-dan kiçik bərabərsin həlli. Əgər a mənfi 1-dən kiçik ədəddisə, sinus mənfi 1-dən daha kiçik ola bilməz. Ona görə həlli boş çoxluqdur. Amma a 1-dən böyük olduqda isə sinus x 1-dən böyük bütün ədədlərdən kiçikdir. Ona görə həlli mənfi-müsbət sonsuzluqdur. A-nın hansı qiymətində sinus 4x < a-1 bərabərsizliyinin həlli var? Əgər a-1 -1-dən böyük olarsa, bu halda bu bərabərsizliyin hər hansı bir həlli həmişə olacaqdır. Ona görə a-1 mənfi 1-dən böyükdür, a 0-dan böyük olur. Yəni doğru cavab a bəndidir. Sinus x > a-nın a-1 bir parçasında olduqda həllər düsturuna baxaq. Çevrəyə baxsaq əgər, şəklən göründüyü kimi yaşıl qövs hissəsi sinusun a-dan böyük hissəsini göstərir. a ilə kəsişməsi arcsinus a və pi-arcsinus a-dır. Ona görə tənliyin həll, bərabərsizliyin həlli arcsinus a-dan pi-arcsinus a-ya qədər olur. Qrafikə baxsaq əgər, sinus x-in a ilə kəsişməsi arcsinus a və pi-arcsinus a-dır. a-dan böyük olması Görünən bu hissədədir. Yəni arcsinusdan pi - arcsinusoya qədər olacaq. Sinusun dövrü 2pi-lər olduğuna görə də tənliyin kökü, bərabərsizliyin kökü arcsinus + 2pi k-dan pi - arcsinus + 2pi k-ya qədər olacaq. Əgər bərabərsizlik qeyri-ziddi olarsa, böyük bərabər a, o zaman intervalın hər iki ucları daxil olacaq. Yəni arcsinus + 2pi k-dan pizakarx sinusa üstəgə 2pk parçası olacaq. Məsələn sinus x > -kök3/2 bərabərsliyinə baxır. Düstura əsasən yazsaq, yazmalıyıq arcsinus -kök3/2 üstəgə 2pk-dan p-sinus arcsinus -kök3/2 üstəgə 2pk-ya qədər. arcsinus - tək funksiya olduqda qarşıya çıxır -pi/6 arcsin kök/2-ni pi/3-də alır. -pi/3^2pi k-dan pi - kök/3 4pi/3^2pi k-ya qədər olur. Yəni bərabərsizliyin həlli bu intervaldadır. a-1 bir, bir parçasında olduqda sinx < a bərabərsizliyinin həllinə baxsaq, çevrə ilə baxsaq əgər arcsinusla kəsişməsi bir də mənfi pi çıxılın arcsinus ayəyə qədər olur. Qrafikdə baxsaq, görək arcsinus a və pi - arcsinus a-dır. D üzərinə 2 pi-ni gəlirik və yaxud da 2 pi-ni çıxırıq. Pi çıx - arcsinusdan 2 pi-ni çıxsaq, mənfi pi çıxılın arcsinus a alarık. Sinus x-in a-dan aşağıda olması mənfi pi - arcsinus a-dan arcsinus a-ya qədər olacaq. Bərabərsizliyin həllini yazsaq, əgər mənfi pi - arcsin(√3/2) + 2πk-dan arcsin(√3/2) + 2πk-ya qədərdir. Əgər sinx a'dan böyük deyil olsa, kiçik bərabər olsa, yəni yenə də parçasının ucları daxil olacaqdır. sinx √3/2-dən kiçikdir. Düsturə əsasən mənfi pi - arcsin(√3/2) + 2πn-dən arcsin(√3/2) + 2πn-ə qədərdir. Sinus kök 3 bölçünü pi bölü 3də alır, mənfi pi/3 + 2pi n-dən pi/3 + 2pi n-ə qədər. Yəni bərabərsizliyin həlli -3/4 pi + 2pi n-dən pi/3 + 2pi n intervalı olacaq. Kosinus x a-dan böyük, kosinus x a-dan kiçik bərabərsizliyinə baxırıq. Kosinusun da qiymətlər çoxluğu -1 1 parçası olduğundan, sinus üçün dediyimiz fikirlərin analoji olaraq kosinusda da doğrudur. Yəni a -1-dən kiçik olduqda cosinus a-dan böyüyün həlli mənfi müsbət sonsuzluq, a 1-dən böyük olduqda cosinus x-in 1-dən böyük qiyməti yoxdur, həlli boş çoxluq olacaq. cosinus x a-dan kiçik olduqda a -1-dən kiçikdirsə cosinus -1-dən kiçik ola bilməz. Həlli boş çoxluqdur. Əgər a 1-dən böyükdürsə cosinus x-in 1-dən kiçik həmişə 1-dən kiçik bərabər olacaq. Ona görə bərabərsizliyin həlli mənfi müsbət sonsuzluqdur cos x < a bərabərsizinin həllinə baxırıq. cos x a-dan kiçik olması üçün qrafiksinə baxsaq, əgər kəsişmə nöqtələri arccos a-dır və 2π - arccos a-dır. a-dan aşağıda olduğu hissələr x-in arccos a + 2πk-dan 2π - arccos a + 2πk-ya qədərdir. Çevrə ilə baxdıqda isə vahid radiuslu çevrədə apsis oxunun Kəçişmə koordinatları kosinusdur. Kosinus 1A-dan kiçikdirsə, bu qırmızı işarələnmiş qövsdür. Bu isə arkkosinus ağadan 2pi - arkkosinusa qədər olacaqdır. Bərabərsizliyin həllini bu şəkildə yazırıq. Əgər ucları daxil olarsa, parça olacaq. Açık olduqda isə interval şəklində yazılır. Kosinus 2x + pi/3 < -1/2 Bunun həlli üçün arccos(-1/sqrt(2*pi))dən 2pi - arccos(-1/sqrt(2*pi))nə qədərdir. Hər tərəfdən pi/3 çıxsaq belə bir bərabərlik alınacaq və buradan 2x pi/3 + 2pi nədən 5pi/3 + 2pi arasındadır. Hər tərəfi 2-yə bölsək pi/6 + pi k-dan 5pi/6 + pi k-ya qədər bərabərsizliyinin cavabı olacaq. Cosinus x a-dan böyükdürsə, qrafikə baxsaq, əgər cosinus x-in a ilə kəsişməsi mənfi arccos a müsbət arccos a arasındadır və a-dan yuxarıda olması üçün x həmin intervalda dəyişməlidir. Çevrəyə ilə baxsaq, əgər cosinus x a-dan böyükdürsə, görünən bu yaşıl qövs hissəsidir. Bu isə mənfi arccos a-dan müsbət arccos a-ya qədərdir. Cosinusun da dövrü 2π olduğundan üzerinə 2πk alarək düsturu alırıq. -arccos(1/2) + 2πk-dan arccos(1/2) + 2πk-ya qədər. cosx 1/2-dən böyükdür. Yenə düsturə əsasən yazırıq. -arccos(1/2) + 2πk-dan müsbət arccos(1/2) + 2πk-ya qədər. arccos(1/2) π/3 deməkdir. Cavab olacaq -π/3 + 2πk-dan müsbət π/3 + 2πk-ya qədər. k-da tam ədədlər çoxluğuna bax cos x ≥ √2/2 -arccos√2/2 + 2πk-dan müsbət arccos√2/2 + 2πk-ya qədərdir. arccos√2/2-ni alır 45 dərəcədə. -45 dərəcədən müsbət 45 dərəcəyə qədər. Burada biz bunu çevrə ilə göstərsək əgər, vahid radiuslu çevrədə cos-a baxsanız. cosunuz √2/2-ni alır təqribən Bu xətt burdadır. Kökcü bölkünü alır 45 dərəcədə və -45 dərəcədir. Burda sağ istiqamətində döndüyündən bucaq mənfidir. Koşunun kökcü bölkədən böyük olması üçün çevrənin bu hissəsində dəyişməlidir. Yəni bucaq -45-dən +45-ə qədər dəyişəcək. Dövrü də 2π lər olduğundan üzərinə 2π-kaları gəlir. Cavab olur bu formada. Hər iki tərəfi bərabərlik qeyri-dədli olduğundan parça da daxildir götürüləcək. Tangens x a-dan böyükdürün həllinə baxırıq. Tangensin qrafikinə baxsaq əgər tangens x = a tənliyinin həlli arctangens a-dır. Bir dövr üçün baxırıq biz və böyük olması üçün yaşıl hissəsi olacaq. X arctangens a-dan pi bölü 2-yə qədər dəyişir. Çevrədə baxdıqda x = 1 xətti ilə kəsişməsini ordinatlarıdır. A-dan böyük olması üçün arctan yəni sağdan başlayacaq pi bölüyə qədər. Burada pi bölü 2 daxil deyil. Yəni tanjens x böyük bərabər a olarsa arctans a intervalda daxil, lakin pi bölü 2 daxil olmayacaqdır. Çünki pi bölü 2-də tangens təyin olunmur. tanjens x > kök 3 Həllinə baxsaq, düstura əsasən yazırıq: arctan(x) kök3 üstəgəl pi k-dan pi/2 üstəcə pi k-ya qədər. İntervallan yazdıqda cavab bu formadadır. K tam ədədlər çoxluğuna daxildir. Tangens x a-dan kiçik həllinə baxırıqsəcə. Yenə qrafikə baxaq. Kəsişməsi arctan a-dır. A-dan aşağıda olan hissəsi qrafikin yaşılla işarələnibdir. X o hissədə mənfi pi/2-dən arctan a-ya qədər dəyişir. Sevla ilə baxdıqda isə arctan yarda -pi/2-yə qədər dəyişəcək. Və burada da -pi/2 tan əblasına daxil deyil. Ona görə də əgər kiçik bərabəra olarsa -pi/2 açıq arctan ysa qapalı şəkildə olacaq. Hər iki cavabda k tam ədədlər çoxluğuna daxildir. Bərabərsizliyi həlldir. 2 tanx x bölünsün 4 üstəcə 3 kosinus 2x cos x-in qiymətlər toğlu -1 ilə 1 parçasıdır. Bunu bilirik. Ona görə də 4 üstdə 3 cos x ifadəsi həmişə müsbətdir. Məxrəc həmişə müsbətdirsə, deməli bərabərsizliyin ödənməsi üçün sürəti mənfi olmalıdır. tanx > 0-dən, düsturə əsasən -π/2 üstəgə πk-dan. Bax, burada diqqətli olun. π/2 - π/2 kiçikdir, bərabərlik yoxdur. Arktaniyə 0-a qədər. Arktaniyə 0, 0 deməkdir. Deməli, -π/2 üstəcə πk-dan πk-ya qədər cavabı alırıq. Və burada πk daxildir, -π/2 isə daxil deyil. Cotangens x a-dan böyükdürsə, a mənfi müsbət sonsuzluqda dəyişir. Cotangensin qrafikinə baxsaq, kəsişmə nöqtəsi arkotangens a-dır. a-dan böyük olması üçün yuxarıda olmalıdır. Yaşıl işarələnmiş qrafik hissəsi həmin hissəyə uyğun olan x 0-dan arkotangens a-ya qədərdir. Vahid radiuslu çevrədə arkotaniyəsa y = 1 xətti ilə radius uzantısının kəsişmə nöqtəsinin apsisidir. Yəni a-dan böyük olması üçün kəsişməsi təqribən burdadırsa, böyük olması üçün arkotaniyəsa a-dan başlayacaq pi-yə qədər. Yarım çevrəyə qədər dövr edir, yəni pi-yə qədərdir. Düsturda baxsaq əgər pi n-dən ark kotangens a üstəcə pi-nə qədər olacaq. Kotangens x böyük bərabər a olduqda pk daxil deyil, ark kotangens a isə daxildir. Çünki kotangensin də təyin oblası pi-lərdə təyin olunmur. Kotangens 2x böyük bərabər kök3. Üç. Kökdən kiçikdə isə düstura əsasən yazsaq pk-dan ark kotangens kök3-ə qədər olacaq. Ark kotangens kök3 pi/6 deməkdir. Hər tərəfi 2-yə bölsək Buradan pi/2k-dan pi/12+pi/2k k, k daxilidir tam ədədlər çoxluğu alarıq. Kotangens x -1-dən böyük. Bu bərabərsizliyin həllinə baxırıq. Burada düsturə əsasən böyük olması üçün pk-dan arkkotangens -1-ə qədər dəyişməlidir. Arkkotangens -1 pi-x arkkotangens 1 deməkdir. Bu da 3pi/4 demək olur. Yəni kotangensin mənfi 1-dən böyük olması pi-k-dan 3pi/4 üstəgəl pi-k-ya qədər dəyişir. Cotangens x < a bərabərsizliyinin həllinə baxanda arcotangens a-dan başlayır və pi-yə qədər. Yəni bərabərsizliyin həlli arcotangens a üstəgəl pi-n-dən pi üstəgəl pi-n-ə qədər dəyişir. Cotangens x a-dan böyük deyilsə arcotangens a parçada daxil olacaq sağda pi isə arkotangens təyin oblastına daxil deyil, ona görə mütərzə açıq şəkildədir. Cotangens x + pi/4 <= -1. Arcotangens -1-dən pi + pi nə qədər dəyişir. Hər tərəfdən pi/4-ü çıxsaq və arcotangens -1-in pi - pi/4 olduğunu nəzərə alsaq, bu bərabərsizliyi alınar. Buradan isə 3pi/4 + pi n-dən pi + pi-nə pi qədər alırıq və x burada dəyişəcək p/4-dən p/2-dən 4/3 p-yə qədər. Pn-lər də kotangensin dövrü üzərinə gəlir, cavab bu şəkildə yazılır. p/2^pn-dən 4/3 p^pn-ə gəlir. p/2 hissəsi daxildir, 4/3 hissəsi isə daxil deyil. Modulda cos x > bərabər, = kök(bərabərsizliyi) həll edin. Bu bərabərsizliyi həll etmək üçün hər tərəfi kvadratə yüksəldin kvadrat üçhəttikdə kosinus kvadrat bərabər 4də 1. Dərəcə azaltma düsturunun əsasən kosinus kvadratın əvəzinə 1 + kosinus 2x / 2 yazırıq. Buradan 2-yə vursaq 1 + kosinus 2x bərabər 2də 1 alınır. Kosinus 2x bərabər -2də 1. Və bunun düsturunu yazsaq əgər mənfar, kosünus, mənfi arkkosinus -2də 1-dən müsbət arkkosinus -2də 1-ə qədər olacaq. Arkosius, 2 cos - 1 p - p/3 deməkdir. Yəni -3/2 p-dən müsbət 3/2 p-yə qədərdir. Lakin burada 2x-dir. Hər tərəf 2-yə bölsək, -p/3 + p/k-dan müsbət p/3 + p/k-ya qədər bərabərsizincə alınmır. 2 sinüs kvadrat x - 5 sinüs x 03 >= 0. Göründüyü kimi kvadrat 3 ədədlidir. Əvəz etmək istəsək əgər kvadrat 3 ədədlə olacaq sinus x t əvəz edirik və 2t² - 5t - 3 ≥ 0 alırıq. Bu bərabərsizliyi vuruqlarına ayırdıq. t - 3 vur 2t + 1 ≥ 0. t-nin əvəzində sinus x-i nəzərə alsaq, sinus x - 3. Sinusun ən böyük qiyməti 1-dir, -1 1 parçasında dəyişir. Sinus x - 3 həmişə mənfi olacaq. Bu həmişə mənfid isə Bərabərsizliyin müsbət olması üçün ikinci hissə də, yəni 2 sinx + 1 mənfi olmalıdır. Buradan alırıq ki, sinx <= -1/2-dən. Yəni sinx -1/2-dən böyük deyil. Sinx-in bərabərsizlik düsturunu yazsaq əgər, -π - arcsin(-1/2) + 2πn-dən arcsin(-1/2) + 2πn-ə qədər alarıq. arcsin xatırladığınız tək funksiyadır key funksiya olduğundan mənfini qarşıya çıxardacaq. Mənfi -p üstəcə p/6 üstəcə 2π-dən -2/6 üstəcə 2π-yə qədər. Bərabərsizliyin cavabı olur bu şəkildə. -5π/6-dan -p/6-yə qədər. Tərs trigonometrik funksiya daxil olan bir bərabərsliyə baxırıq. Bu bərabərsliyi ödəyən tam ədədlərin cəmini tap. Bu tip sualları həll etmək üçün tərs trigonometrik funksiyanın xassəsini bilməliyik. arcsinus funksiyası artan funksiyadır. Təyin oblastı isə -1 1 parçasındadır. Buradan artan funksiya olduğundan hər tərəfdən biz pi bölünsün 6-nın əvəzinə arcsinüs 1/2 yazsaq 2x-5/3 < 1/2 alınır. Əlavə olaraq ora artırmalıyıq biz 2x-5/3-ün -1 1 parçasında dəyişməsini. Bu bərabərsizlik sistemini həll etsək buradan 2x-5 2/3-dən -də kiçik və -3 2x - 5 müsbət 3 parçasını alırıq. Bərabərsizlik sistemində 2x 2dən 13-dən kiçik, hər tərəfə 5 əlavə edərik ikinci də. 2dən 8-ə qədər. Bərabərsizliklərin hər ikisini 2-yə bölsək 13/4-dən böl kiçiyi alınır x və ikincidə isə 1/4 parça alınır. 4/13 3 tam 4/1 deməkdir. Bu şərti ödəyən tam ədədlər 1-dən 3 tam 4/1-ə qədərdir. Və buradan tam həlləri 1 2 3 alırıq. Tam həllər cəmi isə 6-dır. Belə bir bərabərsizlik verilib, 2 sinx - 1, 2 sinx - kök3 kiçik bərabər sıfır. Bu bərabərsizliyi həll etmək üçün intervallar üstünə baxsaq, sinx dəyişir 1/2-dən -də, kök3/2-yə qədər. Düsturlara əsasən bunu yazmaq istəsək, biz sinx bərabər 1/2, sinx böyükdür kök3/2 yazıb 2 bərabərsizliyini həll edib kəsişməni tapa bilərik. Lakin çevrə ilə həll etmək istəsək, vahid radiuslu çevrədə daha qısa cavabı ala bilərik. Vahid radiuslu çevrədə ordinat oxu sinusu əvəz edir. Sinus x 1/2 və kök3/2 arasında dəyişməlidir. Biz istəyirik isə sinus x burada dəyişsin. Deməli, sinus x-in qiymətləri bu iki xəttin daxilində olacaq. Sinus x-in 1/2 ilə kəsişməsi, 1/2 ilə kəsişməsi 30 dərəcədir. Yəni pi bölünsün 6-dır. $\sqrt{3}$/2 bölü ilə kəsişməsi isə 60 dərəcədir. 1-ci rübdə. 2-ci rübdə $\sqrt{3}$/2 ilə kəsişməsi 120 dərəcədir. 1/2 də ilə kəsişməsi isə 150 dərəcədir. Və biz sinusun bu hissədə dəyişməsini artarırıqsa, deməli çevrənin bu qövslərini götürməliyik. Bərabərsizin həlli olacaq 30 dərəcədən 60 dərəcəyə qədər parça daxildir. 120 dərəcədən 150 dərəcəyə qədər. Biz yalnız 1-ci 2-ci ürübdə yazdıq bu cavabı. Sinusun dövrü 2πk olduğundan intervalda hər tərəfə 2πk-lar əlavə etsək və radianla yazsaq π/6 + 2πk-dan pi/3 + 2pi k-ya qədər birləşir 120 dərəcə 3/2 -də pi + 2pi k-dan 150 dərəcə isə 6/5 -də pi + 2pi k alar. Yəni sinusun vahid radiuslu çevrədə xassəsini istifadə edərək bərabərsizliyin cavabını bu formada aldıq. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs sadə verilişi hədəf lisein dəstəyi ilə hazırlanır. Sağ olun.